Ermənistan BMT Təhlükəsizlik Şurasına müraciət etdikdən sonra da məsələ sən kimi. İndi Fransa özü müraciət etmək istəyir, özü bir qərar layihəsi təqdim etmək istəyir. Bu isə daha aydın göstərir ki, bölgədə maraqları olan dövlətlər münaqişənin son mərhələsində olduğunu fərqindədirlər və öz maraqlarını təmin etmək üçün cəhdlər edirlər. Dəyərli izləyicilər, Periskopun efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Mən sizinləyəm. Qonağım isə siyasi şərhçi Xəqani Cəfərlidir. Xəqani bəy, xoş gördük sizi. Xoş gördük. Mən də sizi və izləyiciləri salamlayıram. Təşəkkür edirəm Xəqani bəy. Xəqani bəy, bilirsiniz ki, Qarabağ ətrafında son vaxtlar gərginlik daha da artmaqdadır. BMT Təhlükəsizlik Şurasında Qarabağla bağlı iclasdan sonra Qarabağda separatçı rejim çox əl-ayağa düşüb, hansısa vasitələrlə öz istədiklərinə nail olmağa çalışırlar. Yəni, Laçın sərhəd keçid məntəqəsindən istifadə etməyə çalışırlar. Ancaq Azərbaycan bilirsiniz ki, Ağdam Xankəndi yolunu təklif edir. Sizcə bundan sonra vəziyyət necə olacaq? Necə görürsünüz son durumu? Bütövlükdə bu məsələyə geniş baxmaq lazımdır. Münaqişələr böyük dövlətlərin və bölgədə maraqları olan dövlətlərin öz maraqlarını təmin etmək üçün çox gözəl bir fürsətdir. Ona görə də indi münaqişənin həll olunma mərhələsinin sonuna yaxınlaşdığı bir vaxtda kənar güclər, böyük dövlətlər prosesə daha fəal müdaxilə edirlər. Bu isə bölgədə vəziyyətin sabitləşməsinə deyil, vəziyyətin gərginləşməsinə səbəb olur. Müşahidə edilən vəziyyət də bundan ibarətdir. Bu, təkcə Xankəndində yaşayan ermənilərin və yaxud Ermənistanın vəziyyəti gərginləşdirilməsindən ibarət deyil. Bunun arxasında bölgədə maraqlarını təmin etməyə çalışan güclərin maraqları dayanır. Hətta Ermənistan BMT Təhlükəsizlik Şurasına müraciət etdikdən sonra da məsələ sən kimi. İndi Fransa özü müraciət etmək istəyir, özü bir qərar layihəsi təqdim etmək istəyir. Bu isə daha aydın göstərir ki, bölgədə maraqları olan dövlətlər münaqişənin son mərhələsində olduğunu fərqindədirlər və öz maraqlarını təmin etmək üçün cəhdlər edirlər. Ona görə də bu maraqların toqquşması, xüsusilə Vaşinqton, Paris və Moskvanın maraqların toqquşması, üstəlik bura region dövlətlərini, İranı, Türkiyəni, hətta Hindistanı da əlavə etsək, çox bir aydın mənzərə yaranır ki, çoxsaylı dövlətlər bölgədə maraqlarının təmin olmasına çalışırlar və belə bir zamanda da belə deyək ki, müdafiə etdikləri və yaxud da ki, tərəfində olduqları dövlətin uduzduğunu görəndə münaqişənin sönməsinə qarşı çıxırlar, çalışırlar ki, münaqişə sönməsin. Bax, hal-hazırda aydın görsənir ki, kənar təsirindən Qarabağda və Ermənistanda vəziyyət getdikcə gərginləşir. Biz bunu ötən 2 ildə müşahidə etmədik. Çünki ötən 2 ildə belə idi ki, Rusiyanın hakimliyi ilə burada bir sülh prosesi gedirdi. Rusiya tək başına faktik olaraq prosesin hakimi idi. Mən onu nəzərdə tuturam ki, məhz Rusiyanın vasitəsiliyilə üç tərəfli 10 noyabr bəyanatı imzalanmışdı və ondan sonraki müddətdə bölgəyə Rusiya sülh məramlarının yerləşdirilməsi Rusiya bu prosesdə tək başına hakim kimi çıxış etmək imkanları yaradırdı. Amma Rusiyanın Ukraynada üzləşdiyi uğursuzluqdan sonra Rusiya bu rolunu oynaya bilmir. Bu rolunu oynaya bilməyədikdə isə artıq digər maraqlı dövlətlər mövqələrini gücləndirib. Ona görə də baxmaq lazımdır ki, məhz Rusiyanın Ukraynadakı uğursuzluğundan sonra Vaşinqtonun və Brüsselin vasitəsilik təşəbbüsləri güclənib. Yəni, faktik olaraq Rusiyanın bölgədə liderliyini itirdiyini hər kəs aydın görür. Belə bir vaxtda hər kəs özünün maraqlarını daha çox təmin etmək imkanları qazandığını düşünür. Amma burada Azərbaycanın marağı nədən ibarətdir? Azərbaycan marağı ondan ibarətdir ki,
Azerbaycan'ın maraqlarına daha yakın olan vasitəsinin iştirakıyla, vasitəçiliyle bu sülh müqaviləsi imzalansın. Biz aydın görürük ki, Rusiyanın ve Fransanın vasitəçiliyi Azerbaycan'ın maraqlarına çok cevap vermedi. Demek olmaz ki, Birleşmiş Ştatların maraqları Azerbaycan'ın maraqlarına 100% cevap verir. Ama çok büyük kısımda cevap verdiği aydın görsənir. Xaqan Bey, mətbuatda yayılan məlumata görə Fransa Qarabağda yaşayan ermənilərə humanitar yardım göndərmək niyyətiylə yük maşınları göndərir. Sizcə bu vəziyyətdə Fransa yeni bir humanitar şou yaradıb, məsələni BMT Təhlükəsizlik Şurasının səviyyəsinə yenidən qaytara bilərmi? Bax, bu diqqət edilməli əsas məqamlardan biridir. Çünki Azərbaycan öz ərazi bütövlüyünü təmin edib və bütün dünyada o cümlədən Ermənistanın hakimiyyətdə Azərbaycan ərazi bütövlüyünü qəbul edib. Azərbaycan ərazi bütövlüyü müzakirə mövzusu olmaqdan çıxdıqdan sonra Azərbaycana qarşı təsir imkanı kimi yeganə bir vasitə qalıb. Humanitar məsələ. Və bu humanitar məsələnin də beynəlxalq aləmdə, beynəlxalq münasibətlərdə həssaslığı var. Bundan istifadə etməyə çalışırlar. Bak, Ermənistan da və onun arxasında duran əsas qüvvələr də bu saatları məhz həmin humanitar məsələlər üzərindən hərəkət etməyə çalışırlar. Bu elə bir məqamdır ki, buna etiraz etmək də çox çətin olur. Əgər bir yerdə humanitar yardıma ehtiyacı olan insanlar varsa, ona humanitar yardımı göstərilməsinə etiraz etmək çox yanlış dəyərləndirilir, narazılıq yaradır. Bax, bu baxımdan Azərbaycana belə deyək ki, bir qədər üstələməyə, Azərbaycanın bir uğursuz duruma salmağa çalışırlar ki, güya Azərbaycan humanitar yardımlara qarşıdır. Əslində, Azərbaycan humanitar yardımlara qarşı deyil. Azərbaycan həmin humanitar yardımların Azərbaycanla razılaşdırılaraq Azərbaycanın rəsmi qurumları ilə birlikdə həyata keçirilməsinin tərəfdarıdır və doğru olanı da budur. Çünki Ermənistanın, daha doğrusu ermənilərin istədiyi odur ki, bu prosesi elə təqdim etsinlər ki, və bundan istifadə edərək Bədnam Muğasın dəhlizinin bağlanmasının qarşısını alsınlar. Ermənilərin dərdi və yaxud da ki, ermənilərin müdafiələrinin dərdi humanitar yardım göstərmək deyil. Məhz Laçın dəhlizinin açıq saxlanılmasına nail olmaqla faktik olaraq Azərbaycanın ərazisində bir anklavın olduğuna işarət etməkdir. Məqsədlərinə nail ola biləcəklərmi sizcə? Məncə Azərbaycan bu məsələdə güzəştə gedə bilməz və getməməlidir. Çünki mənim qənaətimcə Laçın dəhlizində sərhəd keçid məntəqəsinin qoyulması 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycanın qazandığı ən güclü qələbədir, ən güclü addımdır. Bu, faktik olaraq Azərbaycanın daxilində bir anklavın olduğu görüntüsünü yaradan dəhliz məsələsini ortadan qaldırdı. Bu, artıq olur yol. Əgər siz bura nəzarət edirsinizsə, bu olur yol. Amma dəhliz siyasi ədəbiyyatda, beynəlxalq münasibətlərdə anklavla ana vətən arasındakı əraziyə aid edilir. Həmin ərazini ehtifa edir. Amma siz o əraziyə nəzarət edirsinizsə, bu artıq olur adi nəqliyyat yolu. Və bu da Azərbaycanın daxilində hər hansı bir anklavın olmadığını göstərir. Bu, Azərbaycanın, qeyd elədiyim kimi, qazandığı, 2-ci Qarabağ müharibəsindən sonra qazandığı ən böyük qələbədir. Və Azərbaycan bundan geri çəkilə bilməz. Bu, çox ciddi bir məğlubiyyət olar. Bu baxımdan Azərbaycan rəhbərliyinin bu məsələdə geri çəkilməyəcəyinin qənaətindəyəm və Azərbaycan cəmiyyətdə bu məsələdə Azərbaycan hakimiyyətini bir mənalı dəstəkləyir ki, bu məsələdə geri çəkilmək olmaz. Ona görə də Xankəndi Ağdam yolunun alternativ olaraq göstərilməsi də çox doğrudur. Kimsə hər hansısa bir humanitar yardım göstərmək istəyirsə, Azərbaycan ərazisindən keçərək o yardımı göstərə bilər. Biz hər hansısa bir humanitar yardım göstərilməsinə qarşı deyilik. Amma o humanitar yardım aksiyasından istifadə edib Azərbaycanın sərhədlərini açıq saxlamaq, sanki Azərbaycanın sərhədi Laçına aid deyil, sanki
Laçın Azərbaycanın sərhədləri daxilində deyil görüntüsü yaratmaq, o Laçın dəhlizinin əvvəlki statusunda saxlamaq cəhdləri Azərbaycan milli maraqlarına ziddi və buna yol vermək olmaz. Xaqan bəy, Qarabağda bu vəziyyətdə separatçı rejim rəhbərləri arasında bir qarşıdurma yaşandığı müşahidə olunur. Ruben Vardanyan, Alaik Artunyan və digər rəhbərlər arasında, dırnaq arası deyək. Bu vəziyyətdən Azərbaycan necə yararlanmalıdır sizcə? Onu da deyim ki, bu arada o müharibə tərəfdarlarının məqsədi ilə çox güman ki, Qarabağa silah daşındığı barədə mətbuatda məlumatlar yayılır. Azərbaycan üçün oradakı tərəflərin hamısı qeyri-legitimdir. Yəni, orada Azərbaycan üçün legitim olan hər hansı bir struktur mövcud deyil. Çünki ondan heç biri Azərbaycanın qanunvericiliyi ilə müəyyənləşməyib, formalaşmayıb. Bu baxımdan Azərbaycan üçün onların hamısı qeyri-qanuni, qeyri-legitim vəziyyətdədir və ondan hər hansı birinlə, belə deyək ki, tərəf kimi danışmaq olmaz. Sadəcə olaraq, erməni icmasının təmsilçisi kimi Azərbaycanın haqlı tələblərinə kim daha çox qulaq açacaqsa, kim ona daha çox rəyət edəcəksə, onunla danışmaq olar. Burada şəxslərin kimliyi Azərbaycan üçün heç bir önəm daşımır. Əlbəttə, terrorçuluqda, Azərbaycana qarşı soyqırımda iştirak etmiş şəxslərin bu danışıqlarda iştiraki yol verilməzdir. Amma belə deyək ki, terrorçuluqda iştirak etməmiş, terror hadisələri törətməmiş şəxslərin bu danışıqlarda iştirak etməsi müqabildir. Və belə deyək ki, ilkin dövr üçün orada legitim strukturlar formalaşana kimi erməni icmasının təmsilçisi kimi onlarla danışıqlar aparmaq olar. Amma heç şübhəsiz ki, onlara da izah edilməlidir ki, bu keçici bir dövlətdir. Azərbaycan özünün qanunvericiliyi çərçivəsində orada hakimiyyət orqanları yaradacaq və o yerli hakimiyyət orqanları da o yerdə yaşayan insanların qanuni və legitim təmsilçilər olacaqlar və onlar hər hansı bir problemi ilə bağlı məhz onlar mərkəzi hakimiyyətlə danışıqlar aparmaq səlahiyyətinə malik olacaqlar. Yəni, vasitəçilərə də bu prosesdə iştirak edən bütün tərəflərə də açıq bildirilməlidir ki, danışıqlar da iştirak edən tərəf Azərbaycanın legitim qəbul etdiyi tərəf deyil, sadəcə olaraq mövcud gerçəkliklərə uyğun olaraq qəbul etdiyi tərəfdir və zamanla orada legitim qanuni strukturlar yaradılacaq ki, onlar da mərkəzi hakimiyyətlə yerli icma arasında bütün münasibətlərin tənzimləməsi, onların problemlərin həll olmasında əsas orqan kimi çıxış edəcək. Qeyd etdiyim kimi Qarabağa silah daşınması davam etdirilir. Özü də bu elə sülh məramlarının nəzarəti altında həyata keçirilir. Bu gedişat geniş eskalasiyaya səbəb ola bilərmi və yaxud müharibəyə səbəb ola bilərmi? Əlbəttə, münaqişə nə qədər ki, tam həll olub qutarmayıb. Bu, o deməkdir ki, münaqişə istənilən zaman alovlana bilər. Münaqişənin tam həll olunub, belə deyək ki, bütün mübahisə doğuran məqamlar ortadan qalxdıqdan və münaqişənin varlığında maraqlı olan tərəflərin bölgəyə təsir imkanları aradan qalxdıqdan sonra biz münaqişənin tam bitdiyini deyə biləcəyik. Amma hələlik bunu deyə bilmirik. Çünki bütünlükdə münaqişə tam bitməyib. Hələ də belə deyək ki, Azərbaycan qanunvericiliyi çərçivəsində yaşamaq istəyən bir qrup var. Bunları silahlandıran tərəflər var. Eyni zamanda bunların üzərindən öz maraqlarını təmin etmək istəyənlər var. Bu baxımdan Azərbaycan arxayın olmamalıdır ki, münaqişə həll olub bitir. Münaqişə belə deyək ki, tam başa çatmıyor. Sadəcə olaraq Azərbaycan ərazi bütövlüyü Azərbaycan ərazi bütövlüyü daxilində olan, amma hələ də üzərində suverenliyini təmin etmədiyi bölgə ilə bağlı məsələnin həlli istiqamətində işləyir. Bu məsələlər həll olunub tutamayana kimi heç şübhəsiz ki, ora silah daşıyanlar da tapılacaq. Onlara siyasi dəstək verərək, mənəvi dəstək verərək onları, belə deyək ki, Azərbaycan tabi olmamağa sövq edənlər də olacaq. Bu baxımdan istər Azərbaycan diplomatiyası, istər təhlükəsizlik orqanları, istərsə də strukturları, müdafiə nazirliyi və digərləri bu məsələyə məhz bu kontekstdə baxmalıdır ki, hələ də
münaqişənin alınma ehtimalı var. Bu baxımdan Azərbaycan istənilən varianta hazır olmalıdır. Sadəcə olaraq, eyni zamanda tərəflərə də çox aydın şəkildə ifadə olmalıdır ki, Müdafiə Nazirinin ifadə etdiyi kimi Azərbaycanın öz ərazisində və ya ona kənardan edilə biləcək yardımların qarşısına almaq üçün kifayət qədər hərbi qüvvəsi var. Mən Müdafiə Nazirinin o açıqlamasını çox doğru hesab etdim ki, Azərbaycanın bu məsələni həll etmək üçün bütün hərbi qüvvəsindən deyil, onun kiçik bir hissəsindən istifadə etməsi yetərlidir. Yəni, bunu açıq şəkildə ifadə etmək lazımdır ki, Azərbaycan bu məsələni hərbi yolla da həll etmək imkanlarına malikdir. Sadəcə olaraq, xoş niyyət göstərək, bu məsələnin danışıqlar yolu ilə həll olmasının tərəfdarı kimidir. Amma bu, heç Azərbaycandan asılı deyil. Əgər danışıqlarda iştirak edənlərin tərəflər danışıqlardan yayınırlarsa, onda Azərbaycanın başqa variantı qalmaya bilər. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Xəqani bəy.